Damla Neşriyatı, birinci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 94, sual 6. Bu sualımız şifrələr bölməsinə aiddir. Bizə qələm sözü təqdim olunmuşdur. Qələm sözü 5 hərfdən ibarətdir. Q, Ə, L, Ə və M hərflərindən. Burada bizdən tələb olunan qələm sözünün ifadə etdiyi 5 ədədi tapmaqdır. Biz ilk buna diqqət etməliyik ki, qələm sözündə Ə hərfi 2 yerdə işlənib, 2-ci və 4-cü yerdə. Yəni, ədədləri seçərkən 2-ci və 4-cü yerdə eyni bir ədədin olmasına diqqət etməliyik. A bəndində həm 2-ci yerdə, həm də 4-cü yerdə 8 ədədi var və digər 3 ədəd fərqli ədədlərdir və qələm sözündə də Q, L və M hərfləri 3 fərqli hərf olduğuna görə bu hərflər 3 fərqli ədəd şəklində göstərilməlidir. Yəni, A bəndində verilən bu 5 ədəd tələbə ödəyir. İndi B bəndinə baxırıq. B bəndində 2-ci və 4-cü yerdə fərqli ədədlər vardır. Deməli, B bəndində tələb ödənmir. C bəndində də 2-ci və 4-cü yerdə fərqli ədədlər olduğuna görə tələbi ödəmir. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.